Peyğəmbər əleyhissalam həyatının tamçıla. Tuncu dəvət. Peyğəmbərimiz əleyhissalam 3 yılgıca dəvətini yoşurun qılıb şürdü. Pəqət ən yıqınlarını, yəni ailə təvabatları və qəbiləsindəki bəzi kişilərini ilə İslam'a çakırdı. 3 yıldın keyin Allah da Allah monu ayətini nazıl qıldı. Allahqı başqa bir xudanı qoşub ibadət qılmağın, onda qılsan azabqı uçraydıqallardan bolub qalasən. Ey Peyğəmbər, birinci yıqın tuqallarını agahlandırğın. Sana əgəşkən müminlərgə mülayim bolğın. Bu ayətinin nazıl bolışı biləllə, Peyğəmbərimiz əleyhissalam özünün yıqın tuqallarını uçuq aşqarı İslam dınığa dəvət qılışını başlaydı. Bu haqda Buxari və Müslimdə mundaq hədis gəlgən. Ən yıqın tuqallarını agahlandırğın degən ayət çürülgəndə, Peyğəmbərimiz əleyhissalam Safa tağının üstüge çıxıb, yıqın uruq tuqallarını qışqırdı. Xalayıq qışqırvatqan kim deyişib meydanqı toplaşıdı. Peyğəmbərimiz əleyhissalam, ey xalayıq, mən sizlərgə monu tağının arqısıda bir atlıq qoşun ba. O sizlərgə hücum qılmaqçı desəm, işi nəm sizlə? Dəb soradı. Adəmlə, senindən muşkəm gəçə yalğan gəb anlap baxmıdıq, deyişdi. Ondaqdı mən sizlərini yıqınlaşıvatqan Allah da Allah'ın azabıdan agahlandırmən, dedi Peyğəmbərimiz əleyhissalam. Bunu anlığan tağısı Əbu Ləhəb, qurup getkür, moşu gəbni qılış üçün bizni məşəyəki topladın mı? Dəb vaqırdı və ornudun turup kətdi. Andın Allah da Allah təbbət yədə Əbi Ləhəbi və təb digən ayətini nazıl qıldı. Yəni, Əbu Ləhəbnin işki qolu qurup kətsün. Bu hədisini Abdullah ibn Abbas rivayət qılğan. Yenə Peyğəmbərimiz əleyhissalam yıqın uruq tuqallarını üyəyə mehmanğı çaqırıb, onları tamaqlandırıb, İslam dinına çaqırğanlığı toğrusunda hədislər var. Biraz zaman ötkəndən keyin Allah da Allah monu ayətini əvətdi. Sana buyurulğan həq dəvətini oçuq aşkarı otturuğu qoyğın, müşriklarğa pərva qılmağın, seni məzxir qılğıçılarğa biz çoxum tetiyimiz. Hicr suresi 94-95 ayetli. Bu ayetten keyin Muhammed aleyhisselam toluq Mekke xalqını İslam'a çakırışını başladı. Mana bu Peygamberimiz aleyhisselamın birinci kılgan davetleri toğırsıdı kelgen bazı ayet ve hadisle. Cümle gününle bereketlik bolsun. Dıqtınlağı rahmet.